Müsavat partiyasının bir neçə gündür itkin düşmüş üzvünün qətlə yetirildiyi məlum olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən unikala bildirilib ki, Natiq Mehdi Məhəmmədoğlunun itkin düşməsi barədə polisə daxil olmuş müraciət üzrə araşdırma aparılıb. Araşdırmalarla 1964-cü il təvəllüdlü Natiq Mehdinin iş yoldaşı 1966-cı il təvəllüdlü İslamov Elsəvər Eldaroğlu tərəfindən şəxsi münasibətlər zəminində qətlə yetirilməsinə əsaslı şübhələr müəyyən edilib. Elsəvər İslamov polis tərəfindən saxlanılaraq istintaqa təhvil verilib. Hazırda araşdırma aparılır.